Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Socavın Qaz İxraz İdarəsi tərəfindən bir sayılı Qnaz-Qaraçuxur magistral qaz kəmərində kranın quraşdırılması zəruriyyəti ilə əlaqədar 15 dekabr 2023-cü il tarixində saat 09:00-dan işlər başa çatana dək Qaraçuxur əhali ölçü qovşağında qaz təchizatının dayandırılması planlaşdırılır. Azəriqaz İstehsalat Birliyindən verilən məlumata görə, təmir işləri aparılan müddətdə Suraxanı rayonunun Hövsan qəsəbəsinin Midə yaşayış kompleksinin, həmçinin Bahar Zıx bağları, Dədə Qorqud yaşayış massivlərinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq.